Hər kəsə salam. Sizinlə yenə mənəm, Fərdə müəlliməm. Bugün sizə uşaqların, xarici dil öyrənən, xüsusilə uşaqların öyrənmə prosesini necə sürətləndirmək olar, o haqda danışacağım. Çünki xatırlayırsınız da, ötən videolarda bu müddəti bir il yarım demişdim. Bir çox valideynlər həmişə sual verirdilər ki, bu müddəti biraz sürətləndirmək, daha tez nəticə əldə etmək olarmı? Təbii ki, olar, amma burada üç əsas faktoru qeyd eləmək istəyirəm. Yəni, necə etmək olar bu prosesi? Birinci olaraq, birinci qayda odur ki, davamlı şəkildə öyrənmək. Çünki yəni, bir də valideyn gətirir uşağı, tutaq ki, 2 ay, 3 ay uşaq məşğul olur. Sonra hər hansı bir üzürlü və üzürsüz səbəbdən hədisə biraz ara verməli olurlar. Ya nə bilim, 3 həftə, 4 həftə və yaxud da 1-2 ay müddət verirlər, sonra yenidən başlamaq istəyirlər. Bu haradasa yəni, belə oldu. Yəni, uşaq çünki gəlir 1-2 ay, hələ bunun bu adaptasiya dövrü olur. Bir ay bu uşaq hələ bu dilə öyrəşməyə çalışır. Elə təzə öyrəşməyə başlayır, hədisə 3-4 aya çatır. Yəni, orada uşaq fasilə verəndə artıq uşaqda, necə deyilər, o qırılma baş verir. Yenidən bir də gəlinə, yenə tezdən həmin müddət lazımdır ki, yenidən bu adaptasiya olsun. Ona görə bu öyrənməni biraz ləngidir. Ona görə yaxşı olar ki, uşaqları, təbii ki, üzrlü səbəb varsa heç, amma heç bir səbəb yoxsa yaxşı olar ki, davamlı şəkildə 1 il, il yarım, hətta 2-3 il deyərdim ki, davamlı şəkildə məşğələlərə göndərəsiniz. İkinci faktor isə ev tapşırıqlarıdır. Yəni, uşaq gəldi burada, müəllim saat yarım öyrətdi, getdi, yəni bundan bitmir. Çünki ev tapşırıqları xüsusilə önəmlidir. Uşaqlar əgər evdə davamlı şəkildə ev tapşırıqlarını eləyirlərsə, hətta bəzən uşaqlar var ki, əlavə nəsə eləyirlər, bunlar da təbii ki, öyrənmə sürətlənəcək və əgər tutaq ki, bir il yarım öyrənsə, bu 1 il olacaq istədiyi yəni səviyyəyə çatmaq. Ona görə də mütləq ev tapşırıqları mütləqdir burada. Yəni, valideyn nəzarət eləməlidir ki, uşaq ev tapşırıqlarını vaxtı-vaxtında edirmi, hansı şəkildə edir, dinləmələri dinləyirmi. Yəni, ev tapşırıqlarını vaxtında edən, mükəmməl şəkildə görən uşaqda daha tez nəticə əldə eləmək olur. Və üçüncü də əsas faktor uşaqda o xarici dil öyrənmək üçün bir mühit yaratmaqdır. Bu mühit çox önəmlidir. Çünki düşünün ki, uşaq gəlir bura, biz burada necə deyirlər, ingilis dilində storylər, ingilis dilində mətnlər, ingilis dilində danışıq, saat yarım ingilis dilini eşitdi, getdi evə, başladı türk kanallarına baxmağa, türk kinolarına və yaxud da cəzgi filmlərinə, tək türk demirəm, digər dillərdə nəzərdə tutam. Sadəcə bugün daha aktualdır türk kino və cəzgi filmləri ona görə. Yəni, getdi olaraq baxdısa, yəni bu biraz onun öyrənməsini ləngidəcək. Əgər uşaq burada öyrəndiyini üstə gəl, evdə getsən, necə deyilər, bu həmin dildə, yəni ingilis dilində cizgi filmlərində bax, bu tək ingilis dilinə aid deyil, digər dillərdir. Məsələn, rus dilini öyrənən uşaqda da elədir. Əgər gəl burada rus dilində saat yarım danışır, gedir evə, yenə Azərbaycan və yaxud da türk cizgi filmlərini izləyirsə, yəni bu onun öyrənməsini ləngidəcək. Mütləqdir ki, evdə də baxdığı cizgi filmləri, oynadığı necə deyirlər, oyuncaqlar, necəsə elə bir mühit yaratmaq lazımdır ki, bu dilə uşaq daha tez adaptasiya olsun. Və yaxud da valideyn də belə bir kömək edə bilər ki, nə hansı bir iş görəndə, və yaxud da yemək yiyəndə, soruşa bilər, yediyin yemək nədir, yəni hər halda indi valideynlərin çox azdan çox təmkrasıda olsun, ingilisindən məlumatlıdır. Yəni, soruşa bilərlər, bu nədir, o nədir, sən indi nə edirsən, bunu ingiliscə necə demək olar. Yəni, belə-belə, yəni, valideyn özdə maraq yaratsa, belə bir mühit yaratsa, daha tez nəticə əldə etmək olar. Sağ olun, növbəti videolarda görüşənə qədər.